Selam aziz dostlar. Sizin Lerik rayonundan bizden kendinden selamlıyorum. Bakın dostlar, bu güzellik, bu cennet mekan Azerbaycan Respublikası'na aitti, Azerbaycan'ımıza aitti. Lerik'in güzel kentlerinden biridir. Lerik'in bütün kentleri güzeldi. Azerbaycan'ın en güzel mekanlarından biridir Lerik. Ben sadece bu kentte olan güzellikleri ve problemleri ışıklandırmak istedim. Sovet hakimiyetinin vaxtında bu kentte en büyük mekteplerden biri bu kentte olup, en güzel mekteplerden biri bu kentte olup, kendimizin bahçesi olup, medeniyet evi olup, kulübü olup, mühteşem kitabxanası olup, tibb məntəqəsi olup, idarəsi olub və s. yadıma düşməyən idarələr olub, sayılıb seçilən ərazilərdən biri olub. Amma biz müstəqillik qazandıqdan sonra, Sovet hakimiyyətindən ayrılandan sonra, bəzən yaşlı nəsil Sovet hakimiyyətini çox tərifləyir, bax buna görə tərifləyir. Bax, bu gözəlliklərə görə tarixləyir ki, Sovet hökuməti dağılandan sonra, biz müstəqillik qazanandan sonra bizim olan qalan bağçamızı da, məktəbimizi də, məntəqəmizi də, tibb məntəqəsində, kitabxanamızı da, mədəniyyət evimizi də dağıdıb, məhv edib yiyiblər. İndiki icra strukturları, indiki və bundan əvvəlkilər. Adlarını çəkmək istəmirəm əvvəlkilərin, çünki bəziləri rəhmətə gedib. İndiki deputat və bundan əvvəlki deputatlar. Sovet hökuməti dağılandan sonra bu kəndə heç bir yenilik baş vermir, dostlar. Heç bir yenilik. Əziz Leriklilər, şahidisiz. Siz də münasibətinizi bildirin. Qarabağda erməni işğal olmuş ərazini abadlaşdırır. Məktəb tikir, yol tikir, mədəniyyət evləri tikir, kilsə tikir. Özünə lazım olan hər şəraiti, xalqına lazım olan hər bir şəraiti qurur. Amma bizim rayonumuza cənab prezident tərəfindən ayrılan bütün pullar icra başçısı Mavini və deputat tərəfindən yeyilir. Baxın bu gözəlliyə baxın, bu təbiətə baxın, bu gözəlliyin qədrini bilmirlər. Bu kəndin əhalisini burdan hamısını köçürdüblər. Təkcə bizim məhəllədə 20-dən çox evdən cəmi bir ev, cəmi bir evdə yaşayış qalır. Təkcə bizim ailəmizdən 8 yox, 12 ailə 2 evdən, bir ailə, bir babanın belindən əmələ gələn insanlardır. 8 ailə köçüb Bakıya. 50-dən çox insan köçüb. Köçürdüblər. Buranın şəraitsizliyinə görə. Burada nə uşaq oxutdurmaq olur, nə bir xəstə olanda ona müalicə elətdirmək olur, nə bağçası var, nə kitabxanası var və başqa idarələri var. Heç nə yoxdur. Hamısı bərbad. Hamısı çox pis vəziyyətdə. Bu nə düşmənçilikdir? İqbal Məmmədovun, deputat İqbal Məmmədovun tikdirdiyi tövlə Piran kəndində bizim məktəbdən çox-çox yaxşıdır. Təkcə relaxa xərclənən pulu, relaxa yeyilən pulu Lerikin yollarına qoyulsa, Lerikin yolları Avropa standartlarına uyğun olacaq. Bütün yolları. Təkcə Cəlil Baxşevin 9 qardaşına qoyulan pulla Lerikin hamısını qazlaşdırmaq olar. Lerikin cəmi 29 kəndi qazlaşdırılıb. Qalan pullar yeyilib. Dağıdılıb. İşıqlar çox bərbad, işıq dirəkləri çox bərbad vəziyyətdə. 60-cı, 70-ci illərdən qalan işıq stolbalarıdır. Öz kəndimizdə
bir uşağı tok vurup öldürdü. Bak bu direklərə görə, bu sınıq, salxaq xəttlərə görə. Cavan, 13-14 yaşında səhv eləmirəmsə, 7-8 il bundan qabaq bir uşağı vurdu, öldürdü. Qonşu kətdə bir uşağı xəstələndirdi, iflic elədi. Və buna bənzər nə qədər hadisələr, nə düşmənçilikdir leriklə. Bu təkcə bizim kətdə olan hadisələri mən sizə deyirəm, problemləri sizə deyirəm. Bu gözəlliyə qarşı olan xəyanəti deyirəm. Lerikdə 163 kənd var. Elə kənd var, ora 3 saatlə, 4 saatlə yol edib gedib çatmaq olmur. Heç ümumiyyətlə maşın yolu yoxdur, qışda getmək olmur. Və yaxud da yalnız Niva və yaxud Uazla getmək olur, mümkündür o kəndlərə. Nə düşmənçilikdir? Niyə ermənilərdən də betərdilər bizim məmurlar? Əlbəttə, hamısını demirəm. İçində insaflısı da var, dövlətini, xalqını sevənlər də var. Mən sizi insaflı olmağa çağırıram. Yəqin ki, bu videonu sizlərdən də və yaxud qohumlarınızdan kimsə dinləyəcək. Bizim sizlə düşmənçiliyimiz yoxdur. Siz də bu xalqla düşmənçilik eləməyin. Bu xalqın düşmənçiliyi, bu xalqın birinə qarşı olan düşmənçiliyi, bütün xalqa olan, qarşı olan düşmənçilikdir. İnsafınız olsun, mərdliyiniz olsun. Kişiliyiniz yoxdursa, cənab prezident demişkən, Allahınız olsun, Allahdan qorxun.